Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanıyıb. Bu barədə Praqada Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Fransa Respublikasının Prezidenti Emmanuel Macron, Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel və Ermənistan Respublikasının Baş Naziri Nikol Paşinyan arasında baş tutan görüşdən sonra Yelisey Sarayının rəsmi saytında dərc edilmiş bəyanatda deyilir. Sənəddə vurgulanıb ki, Ermənistan və Azərbaycan Birləşmiş Millətlər Təşkilatının nizamnaməsinə və hər iki tərəfin bir-birinin ərazi bütövlüyünü və suverenliyini tanıdığı 1991-ci il Almata bəyannaməsinə sadiqliklərini təsdiqləyiblər. Onlar təsdiqləyib ki, bu sərhədlərin delimitasiyası komissiyalarının işi üçün əsas olacaq və oktyabrın sonuna dək sərhəd komissiyalarının növbəti iclası Brüsseldə baş tutacaq. Ermənistan Azərbaycanla sərhəddə Avropa İttifaqının mülki missiyasına yardım göstərməyə razılaşıb. Azərbaycan bu missiya ilə ona aid olduğu dərəcədə əməkdaşlığa razılıq verib. Missiya oktyabr ayında fəaliyyətə başlayacaq və maksimum 2 ay müddətində davam edəcək. Missiyanın məqsədi güvən yaratmaq və öz hesabatları vasitəsilə sərhəd komissiyalarının fəaliyyətinə tövhə verməkdir deyə bəyanatda qeyd olunub. Qarabağın erməni əhalisinin nümayəndələri ilə qeyri-formal əlaqələri davam etdirməyi planlaşdırırıq. Bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev oktyabrın 6-sında Praqada Azərbaycan televiziya kanallarına müsahibəsi zamanı deyib. Prezident Azərbaycan vətəndaşı kimi yaşamaq istəməyən Qarabağ ermənilərinə isə başqa yerdə yaşamağı tövsiyə edib. Bizim daxili məsələlərə gəlincə, təbii ki, sülh müqaviləsində bu barədə söhbət gedə bilməz. Qarabağda erməni əhalinin həyatının necə qurulacağına gəlincə, bu ayrı məsələdir. Biz xarici siyasət blokumuz çərçivəsində məsləhətləşmələri intensivləşdirməyi, eləcə də Qarabağın erməni əhalisinin nümayəndələri ilə qeyri-formal əlaqələri davam etdirməyi planlaşdırırıq. Deməliyəm ki, belə əlaqələr artıq müəyyən müddətdir ki, aparılmır. Düşünürəm, bu hələ Rusiya sülhməramlı kontingentinin məsuliyyət zonasında yaşayan əsas əhali ilə tam anlayışa gətirib çıxaracaq. Çünki Azərbaycan cəmiyyətinə inteqrasiyanın başqa yolu yoxdur. Əgər kim hesab edirsə ki, onlara Azərbaycan vətəndaşı kimi yaşamaq lazımdır, fikrimcə onlar peşman olmayacaq. Amma əgər bu hansı səbəblərdən kiməsə münasib deyilsə, onlar özləri üçün başqa yaşayış yeri seçə bilərlər deyə ölkə başçısı vurğulayıb. Abşeron rayonu Novxanı kəndində yerləşən Mehdi Hüseynzadə adına bir nömrəli məktəbin direktoru Taliyə Mirzəyevanın rüşvətlə bağlı səs yazısının araşdırmaları sona çatıb. Abşeron Regional Təhsil İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin əməkdaşı Səbinə Məmmədovanın məlumatına görə, sosial şəbəkələrdə Novxanı kənd bir nömrəli tam orta məktəblə bağlı yayılan səs yazısı ilə əlaqədar araşdırma aparılıb. Məlum olub ki, 2021-ci ilin dekabr ayında Novxanı kənd bir nömrəli tam orta məktəbin Azərbaycan dili və ədəbiyyat müəlliməsi Əmirov və Aytən, Hacı qızı və şagirdlərin öz şəxsi istəyi və təşəbbüsləri ilə məktəbin direktoru Taliyə Mirzəyevanın ad günü üçün müəyyən vəsait toplanması tapşırılıb. Məsələ ilə bağlı söz gedən məktəbin direktoru və müəlliməsindən izahat alınıb. Direktor izahatında məlum hadisədən məlumatsız olduğunu bildirib. Müəllimə Əmirova Aytən Hacı qızı barəsində isə müvafiq ölçü götürülüb deyə təhsil idarəsindən bildirilib. Gəncə şəhər 3 nömrəli tam orta məktəbdə şagirdlər arasında zəhərlənmə hadisəsi baş verib. Bu barədə Gəncə Daşkəsən Regional Təhsil İdarəsindən məlumat verilib. Şagirdlər salatdan zəhərlənib. Məktəbdən verilən məlumata görə, oktyabrın 7-si 6B sinifində texnologiya dərsində salat hazırlanıb. Həmin salatdan 5 nəfər şagird zəhərlənib. Hadisə dərhal valideynlərə bildirilib və həkimə müraciət edilib deyə məktəbdən qeyd olunub. Təbibdən bildirilib ki, oktyabrın 7-si saat 11:30 radələrində Gəncə şəhər Birləşmiş xəstəxanasının nəzdində olan Abbas Səhət adına xəstəxananın yoluxucu xəstəliklər şöbəsinə zəhərlənmə ilə 6 yeniyetmə daxil olub. İlkin tibbi yardım göstərildikdən sonra onlardan 4-ü ambulator müalicə üçün evə buraxılıb. Hazırda 2 nəfərin müalicəsi tibb müəssisəsinin intensiv terapiya şöbəsində davam edir. Vəziyyətləri orta stabildir. Məlumata görə, hazırlanan salat üçün bütün məhsulları şagirdlər öz evlərindən gətirib.
Bugün Bakıda Rusya Federasiyasının səfirliyi qarşısında aksiya keçirilib. Aksiya Azərbaycan Demokratiya və Rifah Partiyasının təşkilatçılığı ilə baş tutub. Aksiyada tələb Rus sülh məramlılarının Qarabağdan çıxarılması olub. Sosial şəbəkələrdə aksiya zamanı saxlanılanların olması barədə məlumat yayılıb. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin şöbə rəisi Elşad Hacıyev açıqlama verib. O, Rusiya Federasiyasının səfirliyi qarşısında keçirilən aksiyada saxlanılanların olmadığını bildirib. Onun sözlərinə görə aksiya iştirakçıları ərazidən uzaqlaşdırılıb. Qeyd edək ki, Azərbaycan Demokratiya və Rifah Partiyasının üzvü Hüseyin Məlikin aksiya zamanı saxlanıldığı iddia olunub. Mülki, ailə və cinayət işləri üzrə hüquqi yardım və hüquqi münasibətlər haqqında 22 yanvar 1993-cü il tarixli konvensiyanın tələblərinə uyğun olaraq Azərbaycan Respublikası Baş Prokurorluğunun Əlistanov Namiq Bayrambəyoğlunun ekstradisiyası haqqında vəsadəti Rusiya Federasiyasının Baş Prokurorluğu tərəfindən təmin edilib. Bu barədə Baş Prokurorluğun mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, Qusar rayon polis şöbəsinin icraatında olan cinayət işi üzrə Namiq Əlistanov tərəfindən dələduzluğun təkrar törədilməsinə dair əsaslı şübhələr müəyyən edilib və barəsində həbs qəti imkan tədbiri seçilməklə axtarış elan olunub. Namiq Əlistanov 11 iyul 2022-ci il tarixində Rusiya ərazisində müəyyən edilərək saxlanılıb. 5 oktyabr 2022-ci il tarixdə o, Ədliyyə Nazirliyinin Penitensiar Xidmətin xüsusi konvoyunun müşayiəti ilə ölkəmizə gətirilib. Azərbaycan ordusunun hərbi qulluqçusu Quliyev Vahid Əlifağoğlu bugün səhər saatlarında kəskin ürək-damar çatışmazlığı nəticəsində həyatını itirib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Hazırda faktla bağlı araşdırma aparılır. Rusiyanın Kaluga vilayətinin Şaykovka qəsəbəsindəki aviabazaya pilotsuz uçuş aparatı düşərək partlayıb. Rusiya kütləvi informasiya vasitələrində verilən məlumata görə bu barədə Kaluga vilayətinin qubernatoru Vladislav Şapşa bildirib. Onun sözlərinə görə xəsarət alan yoxdur. Ehtimal olunur ki, PUA dövlət sərhəddindən uçurmuş. Qeyd edək ki, Kaluga vilayəti Belarus və Ukrayna ilə sərhəddə yerləşir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.